toxunmaq istədiyim bir məsələ də hansı ki haqqında çox soruşulur. Qadının geyimi haqqındadır. Ümumiyyətlə geyim İslam şəriətində bir neçə sifətdə olmalıdır. İstərsə kişidə, istərsə qadında olsun. Dar olmamalıdır. Yəni bədən əzalarını bildirəcək qədər olmamalıdır. Geniş olmalıdır. Həmçinin şəffaf olmamalıdır. Həmçinin kafirlərin geyiminə bənzər olmamalıdır. Həmçinin şöhrət paltarı olmamalıdır. Günümüzdə müsəlman qadınların əksəriyyəti həm iman zəifliyindən dolayı, həm bugünkü gün dünyada baş verən fitnələrdən, xüsusən bu fitnələrin mediada böyük sürətlə yayılmasından dolayı gözəl İslam geyimini dəyişdirib, əvəzinə hicab adı altında İslam geyimindən çox-çox uzaq olan geyimlərlə əvəz ediblər. Hətta bəzən elə hicab geyənlər görmək olar ki, yəni onun hicabı onu daha çox şöhrətləndirir, daha çox onun üçün şöhrət geyim olur, daha çox insanları özünə cəlb etdirir, nəinki onu qorumaqdansa. Ümumiyyətlə, şöhrət geyimi deyildikdə nəzərə tutulan onun baha olmağı deyil, onun cazibədar olmasıdır. Ola bilər ki, geyinilən bir geyim nəinki bahalı, hətta tullantı bir şey olsun, lakin insanları özünə cəzb etsin. Və İslam şəriəti istər kişini, istər qadını şöhrət geyiməyinə qadağan buyurub. Qadının geyimi gen bol olmalıdır, geniş olmalıdır. Topuqdan aşağı olmalıdır. Necə ki, möminlərin analarından biri Peyğəmbər sallallahu aleyhi ve səlləmdən qadın geyiminin uzunluğu haqqında izn istəyəndə soruşanda, yəni nə qədər olacağını soruşub, uzun olmasını izn istəyəndə soruşur ki, topuqdan nə qədər aşağı olsun? Bir qarış buyurur Allah Rəsulu. Deyir ki, daha artıq, ondan daha artıq nə qədər ola bilər? Deyir, bir dirsək. Deyir, ondan daha artıq, deyir, ondan daha artıq olmaz. Yəni, paltar uzun olmalıdır. Qadının ayaqlarını belə örtməlidir. Qadının əlindən və üzündən başqa bütün bədəni övrətdir. Görünməsi haramdır naməhrəmlərə. Təbii ki, üz məsələsində də alimlər arasında rəy müxtəlifliyi var və üz örtüyünü də vacib görən alimlər var. Lakin doğru gördüyüm, doğru etiqad etdiyim rəyə görə, yəni üz örtüyü sünnədir, vacib deyil. Lakin qadının ən gözəl ziynətlərindən biri də üzünü örtməsidir. Ən gözəl geyimindən biri də üzünü örtməsidir. Özünü naməhrəmlərdən qorumasıdır. Lakin hökmü dediyimiz kimi etiqad etdiyim rəyə görə vacib deyil. Və təbii ki, dəlilləri ilə. Dedik ki, geniş olmalıdır. İkincisi, yəni geniş olmasında əsas məqsəd bədən üzvlərində bildirməməkdir. Bəzən elə bir genişlik seçilir ki, o genişlik bədən üzvlərini bildirir. Bəzən elə bir parçadan ola bilir ki, o genişdir, lakin bədən üzvlərini bildirir. Yəni şəffaf olmamalıdır ona görə. Qadın tam çalışmalıdır ki, onun əzaları hiss olunmasın, görsənməsin, bilinməsin. Və həmçinin kafirlərin geyiminə bənzəməsin. Bu günlərin məşhur olan moda, yəni üslublardan biri də İslami modalar çıxarıblar. Dar, əzalar təbii ki, dediyimiz kimi göstərən və həmçinin də insanları özünə cəzb etmək üçün rəngarəng, cürbəcür qarışıq rənglərdən istifadə etmək. Yəni, bu da doğru olmayan üslubdandır ona görə ki, əsas məqsəddən yayındırır.
Əgər müxtəlif rənglərdən istifadə edə bilərlər, təbii ki, əgər cəzb edici deyilsə, lakin ən gözəl olanı, ən üstün olanı qara rəngdir ki, qara rəng cəzb etmədən də uzaqdır. Toxuma istədiyim ən önəmli bir nöqtə də ondan ibarətdir ki, gərək hər bir müsəlman, istər kişi, istər qadın olsun və bu xüsusda söhbət qadınlardan gedirsə, təbii ki, xitabımız onlaradır. Yaxşı yol qoyub getməkdə və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsini dirçətməkdə insanlara nümunə olsunlar. Əksərən rast gəlmək olur ki, qadınlar tərəfindən verilən suallarda ətrafımızda bacılar artıq belə giyinirlər, biz geniş giydiyimiz zaman bizə yuxarıdan aşağı baxırlar və yaxud da qara giydiyimiz zaman bizə yuxarıdan aşağı baxırlar və s. kimi. Lakin bilmək lazımdır ki, hədisində Allah Rəsulu ona Allahın ən əfzəl salavatı və salamı olsun və həmçinin ailəsinə və davamçılarına buyurur, Mən sənlə sünnətən həsənə, kim gözəl bir yol qoyub gedərsə, kim əgər bir gözəl yol qoyub gedərsə, ona etdiyi əməlin əcri savabı yazılar və həmçinin o yoldan gedənlərin savabından, əcrindən heç bir şey əskik olmadan da o qədər əcr savab yazılar. Və kim əgər bir pis yol qoyub gedərsə, ona etdiyi əməlin günahı və həmçinin o yoldan gedən insanların günahlarından heç bir şey əskik olmadan o qədər də günah yazılar. Ona görə hər bir kəs gərək çalışsın ki, İslamı, İslam sünnəsini, İslam yolunu dirçətsin, ayağa qaldırsın, insanlara təbliğ etsin, bacardığı qədər. Sözü ilə olsun, əməli ilə olsun, qiymi ilə olsun, davranışı ilə, hərəkəti ilə olsun. İslam əxlaqını, İslam tərbiyəsini, İslam elmini insanlara təbliğ etsin bütün vasitələrlə. Bəzən insan elə düşünə bilir ki, xüsusən deyək ki, qadınlar mövzusunda mən heç kəs dəvət etmirəm, mənim heç kəsə qarışacağım yoxdur. Belə deyil. Bilir ki, sənin qiymin sənin ətrafı dəvət edir. Sənin davranışın ətrafı dəvət edir. Və bu günlərim ola bilsin ki, dedikdə belə deyil. Yəni, rast gəldiyimiz hadisələrdəndir ki, gözəl şəkildə İslami paltar giyinən qadınlara irad tutulur. Digərləri göstərilib ki, baxın, bu cürə giymək mümkündür. Məsələn, şalvar və yaxud da dar paltarlar, rəngarəng, allı-güllü paltarlar və s. kimi, hansı ki, dediyimiz kimi, cəzb etdirən bütün paltarlar doğru deyil. İslami yəni, baxımdan doğru deyil. Gərək qadın çalışsın ki, cazibədar olmasın. Əslində, hicabın buyurulmaq məqsədlərindən ən əsası qadının cazibədar olmamasıdır. Əgər qadın hicabı ilə cazibədar olursa, nə faydası oldu ki? Ona görə tövsiyə edərdim ki, hər bir kəs gözəl qiyiminə riayət etsin və bu gözəl qiyiminlə insanları haqqa dəvət etsin və haqq üzərində olanları, doğru yol üzərində olanları bu məsələdə də öz yanlışları ilə haqdan çəkindirməsinlər. Onlara pis örnək olub, onları haqdan uzaq düşməklərinə səbəb olmasınlar. Xüsusda bir də onu qeyd etmək istəyirəm ki, qadınlar gərək qiyimlərinə o dərəcədə diqqət etsinlər ki, evdən çölə bayıra çıxanda, xüsusən də küləkli havada ola bilər bu və hər vaxt ola bilər. Adətən bu bir paltar giyinəndə bu hal yarana bilir. Bədən əzaları, yəni onun bu iş, yəni bir paltar giyməklərindən dolayı görsənə bilir. Normalda deyək ki, allı güllü deyil, geniş paltardır, bir rəngdir, lakin ola bilər ki, yəni dediyimiz kimi külək səbəbindən və s. bədən əzaları hiss olunsun və həmçinin bəzən də bu miniyə minib düşdükləri zaman yəni ola bilir. Yəni, diqqət etmirlər. Yəni, bu da qadının gözəl qiymindəndir ki, təkcə üst əbasına deyil, digər qiymlərinə diqqət etsin ki, bu hallarda, yəni miniyə minib düşəndə və s. çölə bayıra çıxanda, küləkli havada və s. onların əzaları bilinməsin. Dediyimiz kimi, qadının əl və üzündən başqa bütün bədən üzvləri övrətdir. Bütün hər bir vaxtı
insanlar üçün çıxanda bu iki bədən üzvündən başqa bütün bədən üzvləri vacibdir ki, örtülü olsun və bunlar da daha yaxşı olar ki, örtülü olsun. Buna davamlı riayət etmək lazımdır. Maalesef bəzi qadınlar nəinki adi vaxtlarda, hətta namazda belə ayaqlarını örtmürlər, buna diqqət etmirlər. Bu da çox önəmli bir xüsusdur. Qadının ayağı övrətdir. Bu məsələ bəzi məzhəblərdə istisna, yəni ittifaq olmuş məsələlərdəndir və həmin məzhəblərdə təbii ki, doğru rəy deyil, çünki dəlilsiz, sübutsuz olan bir rəyi biz doğru adlandırmırıq. Quran və sünnəyə görə qadının ayağı örtülü olmalıdır, istər insanlar üçün çıxanda, istərsə namazında. Yəni bu da diqqət olunmalı məsələlərdən biridir.